5-ci Milli Kitab Sərgisinin Qoşa Qala qapısında İçəri şəhərdə keçirilməsi həqiqətən də çox mühüm bir hadisədir. İlk dəfədir ki, belə bir gözəl məkanda, qədim aurası olan bir məkanda Milli Kitab Sərgisi keçirilir. Bu, belə deyək də, ədəbiyyat bayramı kimi qiymətləndirirəm mən bunu. Bir neçə gündür ki, mən buradayam, müşahidə edirəm. Axın-axın insanlar gəlir, bu da çox sevindirici haldır. İnsanları kitaba qaytarmaq üçün çox mühüm, əhəmiyyətli bir addımdır. Və arzu edirəm ki, bu məkanda və Bakının digər belə qədim məkanlarında kitab sərgiləri davamlı, mütəmadi şəkildə olsun ki, insanların kitabla ünsiyyəti daha da çox olsun.